Eminim ki dünyaca meşhur Fransız yazıcısı Honoré de Balzac'ın adını eşitmişsiniz. Onun adı tarihte 100 en çok öğrenilmiş şəxslərin siyasına daxil edildi. Balzac'ın en tanınan eserlerinden biri Chagrin Dərisidir. Yazıcı həmin əsərini kariyerasının başlangıç nöqtəsi adlandırır. Romanda söhbət Rafael adlı gəncin tapdığı sehirbazlıq əşyalarından gedir. Oradakı Chagrin Dərisi isə onun tutduğu arzuları gerçəkləşdirir. Diləkləri yerinə yetdikcə həmin dəri kiçilir və bu da onun ömrünün qısalmasını bildirir. Şaqren sözü bizim izahlı lüğətdə də var. O, yumşaq, meşin dərini bildirir və onu əsasən uzunqulağın balasının dərisini bildirmək üçün işlədirlər. Hələlik bu qədər, yenidən eşidlənərək.